Erməni xalqı kütləvi beyin zəhərlənməsindən əziyyət çəkir. İllərdir ermənilərin beyinləri yalan və böhtan məlumatlarla doldurulur. Bu, dövlət səviyyəsində təsdiqlənmiş bir plandır. Əsas məqsəd isə ermənilərin güya dırnaqçı qədim xalq olduğuna, bütün qonşularının torpaqlarının, dırnaqçı qədim dövlətlərinin əraziləri üzərində qurulduğuna inandırmaqdır. Bu, artıq kütləvi xəstəlikdir. Axara istinadla xəbər veririk ki, bu fikirləri erməni əsilli Ukraynalı tarixçi tədqiqatçı Filip Ekozyans bildirib. Sən ermənisənsə Azərbaycanın 1918-ci ildə yarandığına inanmalısan. Sən ermənisənsə dünyada ermənilərin xristianlığı ilk qəbul edən xalq kimi tanımalısan. Bu fikirlərlə hazırda Ermənistanda uşaqların, cavanların beyinləri güyülür. Bəs deyil öz xalqınızı aldatdığınız. Axı, dünya ədəbiyyatı var, qədim əlyazmalar var. Elə bilirsiniz, sizin dırnaqarası tarixçilərinizin uydurduğu nağıllara bütün dünya inanır? Dünya alimləri sizə gülür. Mən uzun müddətdir bu məsələni araşdırıram. Azərbaycan qədim bir dövlətdir. Azərbaycan xalqı qədim xalqdır. Buna dair yüzlərlə dəlil var. Gəlmə xalq bizik, əzizlərim. Mən Azərbaycanın tərəfini tutmuram, mən haqq tərəfindəyəm. Erməni tarixçilərinin yazdıqlarına, danışdıqlarına dünya alimləri gülür. Bu axı idiotizmdir deyə o qeyd edib.